istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilərimiz, bu günlərim Beyləqanda çəkilişimizi başlamışıq və bu günlərim vətənpərvər xeyriyyəçi bacı qardaşlarımıza öz minnətdarlığımı bildirirəm. Maddi və mənəvi kimlər ki dəstək olur, Allah hər birinizin canınızı sağ eləsin, Allah ruzi bərəkətinizi bol eləsin. Deməli, gözəl izləyicilərimiz, Knyaz qardaşımızın dostları, çox sağ olsun, 3000 rubl pul göndəribdi. Təşəkkür edirəm Knyaz qardaşıma və onun dostlarına. Allah canınızı sağ eləsin. Qazaqlı zaman qardaşımız 2000 rubl evə göndərib, 1000 rubl mənə göndərib. Çox sağ ol, minnətdaram qardaş, Allah cibinə bərəkət versin. Və mənim gözəl bacım, natəvan bacıma öz minnətdarlığımı bildirirəm, 1000 rubl göndəribdi. Çox sağ ol, Allah canınızı sağ eləsin. Babək canlıda 900 rubl göndərdi. Çox sağ ol, Babək. Allah canını sağ eləsin. Minnətdaram. Maqa qardaşım, mənim gözəl dostum, Cəllabatdı, 1000 rubl göndəribdi. Çox sağ ol. Allah cibinə bərəkət versin. Və Şubay babamız nəvələri Ramin və İslamın adından 1000 rubl göndəribdi. Çox sağ ol, Şubay baba. Allah nəvələrini saxlasın, Allah sağa ömür versin. Və canlımızda bir Allah bəndəsi 500 rubl göndəribdi. Mənim gözəl dostum qardaşım, Rəsul qardaşım 200 rubl göndəribdi. Beləsuvardan Arzuman qardaşımız 3 azeyin göndəribdi. Təşəkkür edirəm. Mənim gözəl əmim oğlu Kamal 1010 rubl göndəribdi. Çox sağ ol Kamal, Allah cibinə bərəkət versin. Nənən gözlərinə qurban, ay Faxı. Faxı qardaşımız Lənkəranlı 500 rubl göndəribdi. Çox sağ ol. Allah cibinə bərəkət versin. Allah ruzi bərəkətini daha da çox eləsin. Gözəl qardaş. Və gözəl izləyicilərimiz. Hacı Qabul rayonundan Abdullah Bat kəndindən Əliqulu balamız. Təşəkkür edirəm sənə. Allah səni saxlasın. 1000 rubl göndəribdi. Əliqulu balamız vətənpərvər. Allah səni qorusun, gözəl balamız. Allah canını sağ eləsin. Və gözəl izləyicilərimiz, mənə belə bir mesaj gəlibdi. Salam, Haqani, əmi. Allah canını sağ eləsin, Allah cibin dolu eləsin. Rusiyanın Ekaterinburg şəhərindən yazıram mən. Bugün anamın ad günüdür. Anamın adından 500 rubl göndərirəm. Çox sağ ol, qardaşım. Çox sağ ol. Allah canını sağ eləsin. Ananı bu günlərim ad gün münasibəti ilə bütün izləyicilərimiz adından təbrik eləyirəm. Allah sağlam ömür qismət eləsin. Allah bütün anaları qorusun. İndi isə, dəyərli izləyicilərimiz, mənim gözəl vətənpərvər bacı və qardaşlarım. Videomuz davam eləyir. Mən hər bir kəsdən xahiş eləyirəm. Videomuzu baxarkən bəyənmə düyməsini vurmağınızı unutmayın. 2-3 gündür ki, bizim videolarımızda düşmə var. Axı, belə olmalı deyil, biz Qaziyə ev tikirik. Qarabağda ayağının birini itirən Qaziyə biz ev tikirik. Kimin cüzünəyə satırırsa, xahiş eləyirəm. Maddi və mənəvi köməyinizə ehtiyacımız var. Yardım eləyin. Pul göndərin ki, biz də burada işlərimizi inşallah yekunlaşdıraq. Gözəl izləyicilərimiz, evimizdə dünən acıpan vuruldu. Tamamilə acıpandan yekunlaşmışıq. Gördüyünüz kimi acıpanımız, qardaşlarım, bax, tamamilə yekunlaşıb. Vurulubdur. Prostu, görürsünüz də, ustamız büyünlərin buranın sıvağını vurmadıq ki, Hələ nəmlik var. Yəni, tam qurusun ki, biz bu evi tihdik, büyün verdik, getdik, səhərlərin bu qabıqlı evəndən bəri gəlməsin. Pəncərələrimiz də bugün gün ortaya çatdıra bilməsə, səhər tezdən gələcək. Sabah mən burada olmayacam. Sabah mən burada olmayacam, gələ bilməyəcəm. Bir gün gələcəm. Sabahlarım, pəncərəmiz gəlsə belə, indi pulun 340 manata danışmışıq. Sahib verəcəm Rəşada. Rəşad qardaşımız gələndə pəncərələrimizin pulunu versin. Otaqlarımız, bax, tamamilə avoya hazırdır.
hamısı tamamilə aboya hazırdır. Bax, otağımız da hazırdır. Amma koridorumuzun hələ ki heç kim götürmədi özlərinə. 10 min rubl pul lazımdır ki, buranı da boyun alaq. Yəni, bütün otaqlarına boya alınıbdır. İndi bu günlərimi inşallah gözəl izləyicilərimiz. Balaca otağımızın tiri və taxtası. 12 dənə deyir, taxta alınmalıdır, 2 dənə də tir alınmalıdır. Onları alacaq, balaca otağımızın da polu burasın. Salam əleyküm, sabahınız xeyir, şirəli, yorulmayasınız. Sağ ol, çox sağ olun. Gözəl ustamız, gözəl qardaşınız, nətər yedir işlərini? Şükür, qardaşım, şükür. Rəşad, sən necəsən, qardaş? Çox sağ ol, çox sağ ol. Nətər yedir işlərini? Mən ki, yaxşı. Sən maşallah, teyzindən durub gəlməyə salam edin. Hə, teyzindən durub baxıram. Allah səndən sağ ol. Hə, sağ olsunlar. Ustamız üyək baxdınız, gördüyünüz kimi qoxnamızdayıq, ustamız işləyir. Əlin qolun var. Sağ ol, çox sağ ol, sağ ol. Qardaş, yorulmayasan. Minnətdarım. Allah canını sağ eləsin. Sağ ol. Görürsünüz, ustamız işləyir ücəyə boyumuza da bir şey qalmayıb. Aboylar da bir 2-3 günə başlamalıya qaboylara. Günlərim inşallah Allahın köməyi ilə aboylarımızın da zakazını vermişik. Bütün evlərimizin, otaqlarımızın aboyudur, kleydir. Hamısı gəlibdir. 18-i mən bura gələcəm. 17-sidir səhər burada olmayacam. 18-i gələndə bütün evlərimizin aboyları alınacaq. Xahiş edirəm. Videomuza baxan qardaşlarımızdan. Otaqlarımızın hamısı götürülüb, bir dənə koridorumuz durur. 10 min rubl olsa polunu bol-bol bəs eləyir. Kimin gücü çatırırsa, bax, bu otağımızı da götürsün özlərinə. Gələndə bir dəfənlik evlərimizin hamısının aboyunda, kleyinda Allah gətirək ki, inşallah başlasınlar. Aboydan sonra da, yəni, qapılarımızın hamısının ölçüsü standart verilibdir. Qapılarımızın da ya bu günləri, ya sabah tezdən pulun ödəyəcəyik, ödənişini edəcəyik, aboylarımız da inşallah qapılarımız da gələcəkdir. Qapılarımız da aboy vurulandan sonra ustamız gətirib özü vurulaşdırıb gedəcəkdir. Yəni pulun sağ olsun gözəl qardaşlarım, başda Ayaz qardaşım olmaqla nə qədər ki orada gözəl qardaşlarımız var. İndi kimlər pul göndəribsə inşallah qapıların pulu veriləndə pul göndərən qardaşlarımızın hamısını adını açıqlayacaq. Ayaz qardaşım başda olmaqla onun dostlarına öz minnətdarlığımı bildirirəm. Allah canları sağ eləsin. Yəni bilirsiniz də Ayaz qardaşımız Qazi Musalın evinin qapılarını iki dənə dostlar almışdı. İki dostların ikisinin adı elə Ayazdır. İndi də Ayaz qardaşımız bir neçə dostlarını dəvət edir ki, gəlin bu işi görəyən sağ olsunlar. Buradan başda Ayaz qardaşım olmaqla bütün onun dostlarına öz minnətdarlığımı bildirirəm. Allah canları sağ eləsin. Allah özürlərim bol eləsin. Ay, mənim gözəl qəhvim ustam, halaldır. Örgənmişsən, yox, yaxşı. Yox, qardaşım. Başlayıq. Qaridorumuz bir şey, qoxnamızdır. Qoxnamızın ücək şifası ortasını yaxır, ustamız. İnşallah başlayıq sonra. O bir sokağımızın da şifaklı lokası vurulandan sonra başlayır aboya. Artıq Ali qaqamızın evi yeşinlaşma üzrədir. Amma bir balaca sıxıntımız var. Xahiş edirəm videomuza baxan qardaşlarımız. Bir balaca sıxıntımız var. Ustalarımız tutarından sonra 1500 manat ustalarımıza pul verməliyik. Aynı önündə materialımız alınmalıdır. Onları almalıyıq ki, ustalarımız da dəyənməsin. Kimin cüzünə satırırsa vətənpərvər qardaşlarımız, analarımız, bacılarımız köməkli edir. Sabahın xeyir, ana. Sabahınız xeyir, xoş gəlmişsiniz. Sağ ol, sağ ol, ana. Sağ ol, sağ ol. Allah köməyin olsun. Allah ömrünüz uzun eləsin. Sağ olun. Siz ki, mənim bu oğluma köməkli edirsiniz. Bunun evi yarımçıq qalıb, onu başa vurmaq üçün Allah sizin hamizə can sağlığı versin. Sağ ol, ana. Mənim oğlum iş qabiliyyətini itiribdi vətən uğrunda. Bir qısı yoxdur. Onu işləyə bilmir. Mənim əziz qardaşlarım, bacılarım, analarım, xahiş edirəm hamınız köməkli edin. Mənim bu oğlumun evi tikilsin. Yarımçıq qalıbdır. Sizdən çox dərəcədə xahiş edirəm. Fikir verirəm, görürəm Xəqani oturub evin yanında fikir eləyir. Allah onun da balalarını saxlasın. Sağ olun, Allah sizin hamınızın balalarınızı saxlasın.
Analarım, bacılarım, Allah sizə uzun ömür versin, can sağlığı versin. Hər kəs mənim oğluma köməkli edirsə, Allah üstünüzdə yar olsun. Allah sizi qorusun. Amin. Amin inşallah. Yaxşı olaq Allahın köməkliyinə. Bir balaca sıxıntılarımız var, götürürlər aradan. İnşallah Rəşad qardaşımızın da evi tikilər, başa çatar. Balaların yığar başına saxlayar. İnşallah. Bu soyuqdur. Bir 3-4 gündür ki, yaman soyuq, yağış imkan vermiş, işimizi görmək. Nəmlik var evdə. Həm də materiallarımız alınmalıdır. Maddi çətinliyimiz var inşallah. Gözəl qardaşlarım, gözəl analarım, bacılarım, kömək eləyin. Rəşad qardaşımızın evin yekunlaşdıraq. Bayləni yığaq o evə, bu beton tikilidən canın qutaraq mənim. İnşallah. Çıxardaq işıqlı dünya. İnşallah. Kömək eləyənlərin Allah kömək olsun. Amin. Allah üzərində yar olsun. Allah ruzu bərəkətlərin versin. Allah canlarını sağ eləsin hamısının. Kim mənim bu oğluma kömək edirsə. Allah Amin. Qorusun hamısını. Allah sənin də canını uzaq eləsin. Sağ olun. Belə bir xeyirxah iş görürsən, bala. Allah hamizin canınızı sağ eləsin. Xahiş edirəm, kimin imkanı varsa mənim bu oğluma köməkli eləsinlər. İnşallah, inşallah çəkilişimizə baxan Azərbaycanın mərd oğulları. Şir ürəkli oğulları kömək eləyərlər. Qardaşımız gedib Qarabağda can qoyub. Bu günlərin bizim hər birimizin borcumuzdur ki, bir vətəndaş olaraq əlimizdən nəsə kömək gəlirsə bu qardaşımıza eləməliyik. Heç bir iş qabiliyyəti yoxdur. Elə ancaq əlində çəlik. Gedir, bax, o evdə oturur, gəlir bura. Baxıram, bu da tın çıxır. Allah haqqı fikir verirəm sana, Rəşad, sən də tanıdırsan ki, yəni maddi çətinliyimiz var. İnşallah olmaz, götürürlər, aradan qaldırırlar. Çünki biz axı Azərbaycanlıyıq. Allah xalqımızı qorusun. Amin. Canları sağ olsun. Amin. Kömək eləyən qardaşlarımız var, analarımız var, bacılarımız var. Elə oğullarımız var ki, özləri qürbətdədir, amma ürəyə burada döyünür. Dünən özün qulağının şahidi oldun, gözünün şahidi oldun ki, Ayaz qardaşımız nə dedi? Allah canını sağ eləsin. Amin. Allah hamısının canını sağ eləsin. İnşallah yaxşı olar. Bir dənə qalan alınası evimizdə, gözəl izləyicilərimiz, paduqadır. Ondan otağın birinin aboyu durur. Belə işlərimiz, xırım-xırda işlərdir də, yəni maddi bir balaca çətinliyimiz var, ustaya 1500 manat verməliyik. Yəni dama-dama göl olar, atalarımızın bir sözü var, dama-dama göl olar. Mən bu neçə gündür ki, bu anəyə xahiş edirəm ki, anəyə gedək bir evə baxır, deyir yox, qoy, aboy vurulsun gəlib baxım. Aboydan sonra deyir, gəlib baxacam inşallah. İnşallah. Allahın kömək ilə. Allah köməklər olsun, kömək eləyən insanlara. Amin. Buradan mən də minnətdarlığımı bildirirəm. Bütün izləyicilərimizin adından. Kömək eləmək lazımdır. Valla heç kim 5 manatı ilə varlanası deyil. Heç kim. Dünya malı dünyada qalır. Hərə bir 100 rubul, 500 rubul, 5 manat, 1 manat, 2 manat göndərsə, valla bir dənə çəkilişimizdə o evin problemini aradan qaldırarıq. Kimin gücü nəyə satırırsa, Qarabağda can qoymuş qardaşımız üçün tikilir o ev. Kimin gücü nəyə satırırsa, kömək eləsin. Xahiş edirəm. Qardaşımız, bax, görürsünüz də, vuruşub. Şuşuya qədər bu qardaşımız vuruşubdur. Kömək eləyin. Belə olanların yanında olmaq lazımdır. Belə oğulların qədrin bilmək lazımdır. Valla, belə oğulların sayəsində biz alına çıx gəzirik. Belə oğulların qədrin bilmək lazımdır. Allah bütün qazilərimizə şəfa versin. Dəyərli izləyicilərimiz, bu günləri, yəni hava həqiqətən çox soyuqdur, nəmli bir havadır, yağışlı bir havadır. Evin bu günləri çölünün sıvağını başlayacaqdıq. Ustamız, yəni ona görə gəlmədi ki, bu günləri yağışa görə çölə sıvaq vurmaq olmaz. Evimizin içində də, yəni görsətdiyim, ustamız tamamilə evin otaqlarını hazırlayıb. İndi isə materialımız gedirik, tir alınmalıdır və polun taxtası alınmalıdır ki, balaca otağımızın polu vurulsun. Ondan sonra başlasın ustamız o balaca otağımızı hazırlasın. Qufnamız hal-hazırda hazırlanır. Qalan bu yekə böyük otağımızdır. Böyük otağımızda gördüyünüz kimi nəmdir deyibən barı. Ona görə şpaklovka yaxılmır. Ayçıpanı vurulub qutarıb, pəncərəmiz gün ortadan sonra gəlib quraşdırılacaq.
İndi onun pulunu sahib verəcəm. Rəşad qardaşımız versin, gətirib pəncərəni qoyandan sonra. Gedib o biri materiallarımızı da alıb gətirəcəyik. Xahiş edirəm videomuza baxan qardaşlarımız. Yəni, həqiqətən deyirəm, hərə gücü nəyə satırırsa, buradan səslənirəm mən birinci növbədə bütün Azərbaycan xalqına, ikinci növbədə dostlarıma buradan səslənirəm, mənim qardaşlarım. Burada bir balaca Xəqani Məmmədov sıxıntı yaşayır. Kömək eləyin inşallah, o sıxıntıdan çıxaq, evin materialı alınsın, ustalarımızın pulu verilsin, evin içindən çıxaq çölə. İnşallah çöldə də yavaş-yavaş işlərimiz öz qaydasında gedəcəkdir. Bilirəm, başa düşürəm, bu dəqiqə atalarımızın belə bir sözü vardır, deyir, yaş qutarıb quruya da əl çatmır. Yəni, may ayında biraz sıxıntılı aydır. İnşallah Allahın köməkliyinə, göydə Allahın köməkliyinə, yerdə onun bəndələrinin sayəsində sıxıntıdan da çıxarıq. Allah hər birinizi qorusun, Allah hər birinizin qazancınıza bərəkət versin, ruziniz bol olsun, eşq olsun. Xəqani Məmmədov YouTube kanalında xeyriyyətçi insanlara. Allah sizləri qorusun. Sizlərin sayəsində biz bu boyda işlər görmüşük, sıxıntı yaşamamışıq. Yəqin ki, burada da yaşamarıq inşallah. Dəyərli izləyicilərimiz, gəldik biz buradan, materialımızı götürdük. Kanalımızın gözəl axsaqqalı, ziyalı axsaqqalı, Seyid İntiqam əmimizin tanıdığı qohumu, dostudur. Sağ olsun. Materialları öz qiyməti nə idisə, o qiymətlə də hesabladı. 12 dənə polluq taxt aldıq, 2 dənə 6 metrlik tir aldıq, 8 dənə də siment aldıq, kütüyolta aldıq 2 dənə, 5 dənə də masal aldıq. Zəm şəkildə gözəl izləyicilərimiz. 194 manat pul verdik, maşınınız adı, 10 manat da maşın elədi. İndi isə pəncərələrimizin də pulun, elə bu qardaş buradadır, gəlir. Pəncərələrimizin də pulun veririk, 340 manat materialımız da alınıb. Material gedir indi boşalır Qazi Rəşad qardaşımızın həyətinə. Mən də Allahın köməkliyinə yolum bərdiyədir, bərdiyə. Dəyərli izləyicilərimiz, pəncərələrimizi, bax bu qardaşımız güzəldi. Hoş gördük qardaşım, necəsən, nə var nə yox. Pəncərələrimiz sabah gələcək sən qazanam. İnşallah bir gün günortadan sonra çalışacağım günlərimi qoyum da yanımızda. Satdıram mən sən səhərdə. Sabah tezdən 100% qazanam. Tezdən mən burada olmayacağım qazanam. Ona görə sən çağırdım, bax qardaş, 100, pulunu tut qazanam, 200, 300. Bu da 40 manat. Sağ olun. Allah o pulu göndərənlərin canını sağ eləsin. Allah vətənpərvər insanları var eləsin ki, onlar yardım eləyir, biz də burada bir iş aparırıq. Sağ olun, köməklər olsun. Sağ ol qardaş, Allah sənin də köməyin olsun. İnşallah sabah. Mazbırlıq, ola bilər, deyirəm, yəni quru, deyirəm, qurumazda yalanımız sıxmasın. Yəni quru sağa gətirəcəm, deyirəm, qurması tezdən yüksək. Problem deyil, səhər tezdən gətirib quraşdırarsan, inşallah ustalarımızı işləsin. Dəyərli izləyicilərimiz, bugün olan çəkilişimizi elə bax buradaca yekunlaşdırdıq. İnşallah kanalımıza abunə olun ki, hər gün çəkilişlərimizdən xəbəriniz olsun. Allah xalqımızı qorusun. Bunu görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun.